Bel ağrılarının səbəbləri fəqərələrin degenerativ xəstəlikləri, fəqərəarası disk yırtığı, onurğa sütununda əyriliklər, onurğa sütununda keçirilmiş iltihabi xəstəliklər, qarın boşluğundakı əməliyyatların ağırlaşmaları, diz və digər oynaqlardakı artrozlar, osteoporoz və digər səbəblər ola bilər. Bel ağrıları vaxtında müalicə olunmadıqda ciddi əməliyyatlara səbəb olur və insanlar daimi reabilitasiyadan asılı qala bilir. Bütün bunların olmaması üçün vaxtında həkim osteopata müraciət edin. Bel ağrılarının müalicəsində müasir və effektiv müalicə üsulu olan osteopatiya və proloterapiya ilə bel ağrıları əməliyyatsız tam aradan qaldırılır.